Allah'a yüklenmesi. Okumuşsunuz, siz de bugün müellimsiniz. Valla el şeyler o gelmişsiniz ki ortamaydı. Bugün hiç size lazım değil. Onlar lazımdı mı? Hürmetli Cevher müellim hem şey iclaslarında değil. Bir tarih kitabının bir sayfasında 15 tarihi şəxsiyyətin adı var, 15 şəhər adı var. Hamısı da qəbula düşür. Mən riyaziyyat müellim olacağım. Mən o tarih kitabı neyimə lazımdır? Oraya gelmem mənim neyimə lazımdır? İkinci Dünya Muharibəsində nə qədər əlcək var idi, nə qədər şirin var idi, nə qədər əsker var idi. Neyimə lazımdır o mənim? Mən riyaziyyat müellim olacağım. Mənə lazımdır. Mənə nə lazımdır? Muharibə nə üçün başladı? Ne gün getdi? Ne gün qutardı? Bunun tarixi əhəmiyyəti nə oldu? Biz tarixdən dərs almalıyıq. Bu mən dərsini öyrənməliyəm ki, bu nə dərs verdi? Bunun əhəmiyyəti nə oldu? Bu nə olmalı? Onu bilib nə etməliyəm mən? Bəs salam, açar kimi istifadə etməliyəm, deyil mi? Tarix ona görə gəlirlər də. Hər bir millət gələcəyə öz keçmişinin və tarixinin çiyinində gedir. Sən öz tarixini bilməlisən. Amma onu rəqəm şəklində yox. Düşüncə ilə, təfəkkürlə bilməlisən. Bayaq dedim, uşağa o sirup məsələsini şey etdim. Karnegie'nin digər bir məsələ də var. Deyir, mən gedirəm həmişə balıq tutmağa. Balıq tutmağa gedəndə özümlə çörək götürəm, üstündə çiyələk mürəbbəsi çəkim. Çox xoşuma gəlir. Amma mən öyrənmişəm ki, balıqların bunun zəhləsi yedir, sevmirlər. Amma mən balıq tutmağa gedirəm. Özüm istədiyim isə çörək, özə üstü mürəbbəli. Mən uşağa balığa üstü mürəbbəli çörək vermirəm. Çünki onun xoşu gəlmir. Onu istədiyini verirəm. Qur, soğulcan, taxıram o qarmağa, atıram suyun içinə ki, onun istədiyindən. Biz uşağa onun istədiyini verməliyik. Öz istəyimizə çatmaq üçün. Biz tərsini eləyirik. Mən nə bilirəmsə, sən də onu biləcəksən. Onu istəmir də. Onun yolu var. Onun bir dolayısı yolu var ki, sən oraya gətirməlisən. Dedi, Fedorka tarixini bilirsiniz, o Fetrenin məktəbi var. Gəldim dərs keçirmək, yürə oxumurlar. Riyaziyyat öyrə gedə bilmir. Hə, nəyə maraqı var o? Yaxşı qumar oynayırlar, kart oynayırlar. Bir var ya, riyaziyyatı başladı kartla örgütmeye. 200'e gel, 500'e gel, 500'e gel. Müəyyən örgütəndən sonra yığışdırdı. Astronomiya örgütmədilər, mümkün deyil. Dərsə başladı ki, axşam keçməyə. Saat 9'dan ondan sonra. Qaranlıq ulduzlar, ulduzların üzərində. Həndəsəni başladı aparıq əkin yerinə. Burada səpin görürüm, burada hesab edin görürüm. Neçə kilogram bizə burada lazım ki, burada əkilsin. Yəni praktik olaraq, öz istəyinə nail olun. Biz isə bəzaltı tərsini edirik. Bilirsiniz, deməli, Viktor Hugo'nun mən sözünü orada yazmışam, sonra da Tolstoy'un biz dünyanı dəyişmək istəyirik, uşağı dəyişmək istəyirik, özümüzü dəyişmək istəmirik. Dəhşət olur ki, bizim işimiz özümüzü dəyişməkdir. Biz uşağın təbiətini dəyişmək istəyirik, qardaşım. Sən bunun uşağın təbiətini dəyişə bilməyəcəksən. Sən onun təbiətinə uyğun işi vurmalısın. Bunlar hamısı oxudu elə, hamısı alim olası deyil ki. Sən ona həyat üçün ziyarlı olan bilik verəcəksən, sən ona dəyər verəcəksən, sən ona insanlıq dərs öyrədəcəksən. Əgər o insan olacaqsa, digər keyfiyyətlər özü həyatda götürəcəkdir. Və öyrənməyi öyrədəcəksən ki, o informasiya serindən öz istəyini götürüb alsın. İndi, mən bir həkim dostum var, 90-cı illərin əvvələrindən böyük bir şirkətdə, deməli, bankda işləyir. Hələ bir dəfə də soruşmuşlar ondan ki, sən həkimsən yoxsa hesablarsan, mühasibsən. Ümumiyyətlə sonra, o adam çox bacarlı bir insandır. Bir azdan sonra bəlmişir, diplomlar da öz səmərəsini itirəcək. Yadınıza gəlir, 90-cı illərin əvvəllərində hər yerə yazırdılar. Yazmırdılar, Bakı Dövlət Üniversitesi hüquq qutlarını işə götürür. Yazırdılar, ingilis dilini və kompüter savad olan işə qəbul edir. Vaxt gələcək, deyəcəklər ki, plan bacarlı olan gəlsin. Bir Qəmər xanım televizorda dedi ki, mənim yanıma 40 nəfər hüquqşünas gəlmiş işə düzəltməyə. Mən də dedim, yaxşı, düzəldəcəm, narahat olmayayım. 40-ın içindən bir cili tapıb özümə köməkçi götürə bilmədim. Hamısının diplomu var, amma bacarıq, o səriştə o qabiliyyət yoxdur. Qədim Roma filosofu Seneqanın bir sözü var. Biz həyat üçün yox, məktəb üçün oxuyuruq. Hürmətli Cəfər müəllim də, Quru müəllim də burada dedilər. Bu elə bil ki, eradan əvvəl qoyulan bir ənənədir, bugün eləcə davam edir. Yəni, biz həyat üçün hazırlanmırıq. Daha çox biz hazırlanıq ali məktəblərə qəbul olmaq üçün. Elə bil ki, otağın içində üzgüçülükdən danışırıq. Bir dəfə dəniz aparıb göstərmir ki, sən bu dənizə düşə bilərsən, burada üzmək lazımdır. Onu burada göstərmək lazımdır. Qanunnamədə yazır ki, mən atama həmişə minnətdaram, onun ruhuna həmişə dualara qoyuram. Çünki mən mədrəsəni qurtardım çox yüksək səviyyədə. Atam gəldi məni imtihan eləməyə. Müdərrisdən soruşur, bu nəyi bilir? Dedi, bunu bilir, ritorikanın, hər şeyi bilir. Dedi, yox. Buna üzgüçülük öyrətmişsən, dedi, şahsa olsa, biz səhrada yaşayırıq. Bu üzgüçülüyün nə əhəmiyyəti var, neyini biz onu? Dedi, yox, gedin üzgüçülüyü öyrətdi. Üzgüçülüyü öyrətdi. Başqa bir vilayətə deyil, müharibə getmişdik, qayıdıb gələndə çaydan keçirdik. Fırtına başladı, hamı töküldü, qırıldı, bir dənə sarqaldı.
Hayatın bacarığı odur. Bak biz elə bacarıq verməliyik ki, bütün hayatın, bütün situasiyalarından çıxmağa bacarız. Təhsil nədir? Təhsil bir qılıncdır. Təhsil bir qalxandır. Elə bir bilikdir, elə bir nurdur ki, mən onu alandan sonra istənilən situasiyadan çıxmağa bacaracam onunla. Bir gün gəldilər, bir padişah dedilər ki, bu nədən vilayətdir ki, sənin çobanın alimi döyüb, güldü. Düğünü gülürsən, səndə haqq edalət yox. Deyir, sən nəyə gülürəm? O nədən alimdir ki, çobana döyülüb? Deməli, alim deyil də o. Deməli, onun biliyi yoxdur, danışmağa bacaq, ünsiyyəti yoxdur da. Əgər həqiqə alim olsaydı, döyülməzdir. Biz insanlara, uşaqlarımıza, gələcəyimizə elə təsir verməli ki, bütün həyat situasiyalarında o uğurla çıxa bilsinlər. Sonra, anam, bizdə səhv fikir nədir? Yəni, səhv görünə qalma bir fikirdir ki, uşaqlar anadan bərabər imkanlara malikdir. Bu, 30-cu illərdən sonra yaranmış bir fikirdir, Sovet hökuməti kadrisi cəmiyyəti quruldu və ideyası da buydu ki, əvvəl bilirsiniz ki, 130-cu illər qədər məktəblər tamam fərqliydi. Testlərini qəbul edirdilər, sən asırlarında oxuyacaqsan, sən besimizdə, sən cisimində, sənin geografik tərəfinin fərqlidir. 36-cı ildə pedagogiya ləğvədi ki, siz nə varmışsınızdır? Bizim uşaqlar hamısı eynidir, fəhlə uşağı da, imkanlı uşaq, hamısı bizdə yoxdur. Ona görə də bərabərlik yaratdılar, süni bərabərlik yaratdılar. Elə onunla da məktəbin evi yıxıldı. Ki, məktəbə gələndə normal şəkildə onlar seçilməlidir. Fərqləndirilmə. Məsələn, Amerikada ben oxumuşdum, bilmirəm, müasir dövrdə o formalar yoxsa. Deyək ki, uşaqlar testə görə bölünür, A sinifi, B sinifi, C sinifi. Sonra onlar yaxşı oxuyanlar dəyişə bilərlər də. Bir sinifdən o sinifə, bir sinifdən o sinifə dəyişirlər. Qurtaranda isə artıq sən C sinifini qurtarmışsansa, sən o mesləti gedə bilməzsən. Sadəcə gedəcəksən texniki məktəblərə, ya bizdəki kimdəki telekomlara gedəcəksin. Yəni əvvəldən seçim olmalıdır, onların da qarşısı bağlanmalıdır. Təbii ki, bu zorla dəyişməklə bağlı mən bəzilərini dedim. Onu başa düşmək lazımdır. Carnegie-nin fikirləri var, mən çox bunları təkrar etmək istəmirəm. Yəni, əsas məsələ odur ki, bilirsiniz, mən bir hesab edir ki, bağbandır, ağaçlara su varır və görür ki, bazarda alma yaxşı gedir. İndi gəlib armud ağacının yanında durub deyə bilməz ki, sən bir armud yox, alma gətir, bazarda alma yaxşı gedir. O armuda armud kimi qulluq edir, almaya da alma kimi qulluq edir. Və biz də uşaqları bax, bu cür seçməliyik, onların təbiətinə uyğun təhsil prosesimizi qurmalıyıq. Ondan sonra bu Əlahəzrət Ali Təhsil diplomu öz yerini tutmalıdır. Kimlər oxumalıdır, necə oxumalıdır, hansı səviyyədə oxumalıdır. Yəni burada bütün dəyişikliklər, deməli, bu humanist pedagoqanın mahiyyəti ilə bundan ibarətdir ki, insanda ruhi tərbiyə eləmək lazımdır, ruhu. Daxili əzəməti tərbiyə eləmək lazımdır. Bu bizim humanist pedagoqanın ən başlıca vəzifəsi. Sonra mənim slaytlarım çoxdur. Burada mən vaxtınızı almaq istəmirəm. Bütün məsələlər yenə müəllimin üzərində qalır. Bütün hamısı müəllim üzərində qalır. Ver slaytlar zəhmət olmasa, qoy sürətlə keçsin. Keç. Çünki Şəhriyar deyir ki, hamı başlı eyni gücdən qıtmaq olmaz. Yəni, fərqli... Keç, bunlar da keç, yadır. Saxla, geri qayıt, geri çox, biraz da geri qayıt, verdirək. Bax, mən bunu xüsusilə demək istəyirəm, Almaniyada hər bir məktəb direktor olub, müharibədən sağ çıxıb gəlmiş adam. Hər sentyabr başlayanda, dərs başlayanda, o müəllimlərə belə bir məktub göndərərmiş ki, mən ölüm düşərgəsində sağ qalanlardan biriyəm. Gözlərim heç bir insanın görməməli olduğu şeyləri görür. Yaxşı təhsil verilmiş və yetişdirilmiş mühəndislərin inşa etdikləri qaz sobaları. Qaz otaqları, yaxşı yetişdirilmiş, savadlı həkimlərin zəhərləri uşaqlar, işini yaxşı bilən tibb bacısının vurduğu iynələr və ölən körpələr, məktəb və universitet məzunlarını öldürüb yandırdığı insanlar bu səbəbdən də təhsilə şübhə duyuram. Sizlərdən istəyim budur. Hər şeydən əvvəl şagirdlərinizin insan olması üçün çalışır. Zəhmətinizin nəticəsi bilikli canavarlar və bacarıqlı psixiklər olmasın. Oxuma, yazma, riyaziyyat uşaqlarınızın daha çox insan olmasına kömək edərsə, bunda həqiqətən o insanlar yararlanır. Bugün Azərbaycan cəmiyyətində intellektli insanlara ciddi ehtiyac yoxdur. Şamaxı ölkəmizdir. Maşallah, nə qədər alimlər oturub burada, gözəl müəllimlərimiz var. Və bir altın nazirlikdə ilim müəllimi və ən yaxşı məktəb, ən yaxşı müəllim müsahibəsimiz olur. Bizim ucqar kəndlərdən elə təqdimatlar edirlər ki, hamı heyran qalır. Amma bizim nəyə ehtiyacımız var? Bizim yaxşı insana.
Yaxşı insana ehtiyacımız var. Yaxşı atıya, yaxşı anıya, yaxşı qoruyucuya, yaxşı sürücüyə, yaxşı binəciyə. Bizə bu lazımdır. Bizim təsir dəyərə çevrilməlidir. Əgər təsir insanda xeyirxahlıq başlamırsa, heç o təsir verməsə daha yaxşı. Sonra burada müəllimin funksiyalarını bilirsiniz, hər yerdə deyilir, tez-tez sürətlə keç qarşıdır. Müəllimin funksiyalarını, müəllimə verilən tələblərini, müəllimin peşə keyfiyyətlərini tutarır. Və burada sizin fəaliyyətinizin üstün cəhəti müəllimin keyfiyyətindəki halallıq olmalıdır. Ən başıcası. Şagirdin də valideyn də üzünə düz baxmağa bacarmaz, sürətlə keç. Və burada mən tənqidlər, bir də geri qayıdaq, tənqidlərlə bağlı vermişəm. Biz adətən tənqid edirik uşaqlarda, yazı gətirir. Bilmirsən, bacarmırsan, qabiliyyətsizsən. Biz, mən burada o fikri, bir fikri ifadə etməyi 23 variantını vermişəm. 23 variantını. Tapşırıq eləmir. Tənqid edirsən. Amma elə isən ki, təəssüf hissi keçirək. Mən çox təəssüf edirəm ki, sən bu tapşırıq icra eləməmişsən. Həmən şey deməkdir də. Və təəccüb edirsən, təəccüblə. Necə? Sən deməmişsən bu tapşırıqı, kifayət durmuşsun. Və ya nöqsan kimi, və ya tənqid kimi 23 variantını biz burada vermişik. Mənim bir vaxtım yəqin ki, bayaqdan qurtarıb. Amma mən sözümü bir fikirlə vermək istəyirəm ki, bizim müəllimləri və tələbələrin dedikləri bir fikir var. Onu demək istəyirəm sizə. Müəllimlər, məktəbdə hansı uşaq ki, yaxşı oxuyur, ona yaxşı münasibət göstərir. Onu sevirlər və ona da artıq qiymət yazdılar. Bu, sonra o qədər təsir göstərir ki, sonra mən söylürəm, öz həyatımdan bir təcrübəni deyib və yekunlaşdıracaq. Deməli, biz məktəbə oxuyanda, orta məktəbə oxuyanda, tələbələr var idi təbii ki, qızlar da var idi. Məktəb direktoru, sinif müəllimi, valideynlər, bu qız yaxşıdır, bu qız yalaşıdır, bu qız yalaşıdır. O qədər beynimizə yer etmişdilər ki, bu qız yaxşıdır. Elə hamına məktub, o qızlara məktub yazıb. Yuxarı sinifin oğlanları da, aşağı sinifin oğlanları. Bəs bu tarandan sonra, 10 illiklər keçəndən sonra nə baş verdi? O dəyər vermədiyimiz, o yazını qoymurdu və köçürtməyə ki, yox sən mənə köçürtmə. O qızda biz necə valideynlər oldu, biz necə analar olar, onlar nə gözəl cəmiyyətimizə övladlar veriblər. Amma əksin o qızların çoxu həyatı öz yerini tapa bilmədi. Bu müəllimlərin heç də düzgün olmayan fəaliyyətidir. Və oturdanda da bir Amerika alimi bu yaxınlarda mən riyasını okudum. Deyir, müəllimin diqqəti 44% bir dərsə düz baxır. Düz baxır. 39% sol istəyəni var. Yerdə qalan 17% sağa baxır. Ona görə də uşaqların da yerini dəyişmək lazımdır. Və mən sözümü bir ifadə ilə qutarıram. Deyir, bir müəllim gəlir lövhəyə, bir rəqəm yazır. Bir. Deyir ki, bu bir rəqəmlə yaxşı-yaxşı fikir verir. Baxır da bir rəqəmi. Sonra bir sıfır yazır. Bir sıfır yazır. Deyir, bax, bu sıfır, bu insanın uğurudur. Görürsən mi? Biri 10 elədi. Sonra bunun arxasını bir dənə sıfır yazır. Deyir, bu artıq təcrübədir. Məyin dövrdən sonra 1 oldu 100. Bir dənə sıfır yazır. Bu olur 1000, bu olur 10.000, 100 mü verir, belə artıq sıfırların sayardır və bu insan bütün karyeralarda irəliyi, hər şey gözəl, hər şey gözəl. Valideyn, müəllim, hələndəki silgini götürür, gəlir, o pozur, biri pozur təkcə. 15 dənə sıfır var. Gəlir təkcə, biri pozur. Biri pozandan sonra yerdə nə qalır? Sıfır. Deyir, yaxşı yadınıza saxlayın. Bax, bu bir sizin şəxsiyyətinizdir. Şəxsiyyətiniz yoxdursa, istəyirsən alim ol, istəyirsən hansı sənətin sahib olursa, sən həyatda öz mövqeyini qoruyub saxlaya bilmirsən. Sizin hər birinizə can sağlığı. Müəllim, uşaqla yüksəlsin. Elxan Bəylərov, Azərbaycan Təhsil İnstitutunun psixologiya və yaş psixologiya növbəsi psixologiya elmləri doktoru professor, humanist, pedagoqa cəngavəri. Çıxışam həm yerli auditoriyalarda, həm də beynəlxalq auditoriyalarda heç bir həftə yoxdur İtaliyadan gəlmişəm. Orada da mənim çıxışımı düz nahardan əvvələ salıb. Yəni, proqramlar göstərə bilərəm. Dedim, mənim nədir çıxışım, hamıya yeməkdən əvvəl desert kimi təqdim olunur. Cəmaatın ikili yeməyin yanında qala bilir. Nədirsə, sözüm o ki, nədirsə, böyle bir qanun uyğunluq var, mən artıq bunu qəbul eləmişəm. Əşkidən daha maraqlı. İtaliyada
çıxışıma başlayanda dedim ki, mən çıxışımın sonunda sizin hamınıza nuş olsun deyəcəm. Amma ona görə axa qədər gözləmək məcburiyyətindəsiniz. Bismillahirrahmanirrahim. Mənim bugünkü çıxışım çalışacağım bir qədər standartdan kənar olsun. Yəni başımdakiləri yox, bəlkə ürəyimdəkiləri isə çatdırmağa çalışacağam. Məsələ burasındadır ki, bir paradoksa biz uzun müddət fikir verməmişik. Baxın təhsilimizdə ənənəvi təhsildən danışaq. Ədəbiyyatı uşaqlara necə öyrədirdik? Yalnızdadır. Başlayırdıq Füzulidən, Nizamidən, ədəbiyyat müəllimləri bilir. Yuxarı sinəflərə çatanda Səməd Ruhunu Müşrüquzada keçirdik, düzdür. Burada bir məntiqsizliyi indi hiss edirsiniz. Uşaq balacaykən, nitqi, hələ sözdə ehtiyatı çox az ikən biz ona klassiklərimizi keçirdik. Böyüyüb artıq sözdə ehtiyatı çoxub, artıq dünya görüşü formalaşandan sonra sadə dildə ona Səməd Ruhunu Müşrüqü keçirdik. Paradoksu görürsünüz. Amma uzun müddət buna fikir verən var idi. Bəzən çox sadə həqiqətlər göz qabağında olur və biz onu görmürük. Bunlardan biri haqqında mən sizə danışam, bu da nağıllar. Uşaqlara balaca vaxtı nə danışırıq? Nağıl danışırıq. Niyə nağıl danışırıq? Niyə nağıl danışırıq uşaqlara? Təxəyyüllərin inkişaf etdirmək üçün. Birinci onlara nəyin inkişaf etdirik? Təxəyyüllərin. Uşaq qulaq asa gözünün qabağında təxəyyül obrazları canlandırır. Bəlkə də nağılın sonunu özü istədiyi kimi təsəvvür edir. Bəlkə nağıl qutarandan sonra özü bir nağıl qurur. Tamam başqa bir sujetdə. Biz onun təxəyyülünü inkişaf etdiririk, düzdür. Yaxşı. Və biz ona elə danışırıq ki, o buna inansın. Uşaqlar da həqiqətən bu nağıllara inanırlar. Müəyyən zaman gəlir, keçir, sonra biz onlara nə deyirik? Nağıl bitdi. Bir şey danışanda deyirsiniz ki, bu nağıldır, yəni bu yalandır. Və sonra biz onlara o yalanı niyə danışırdıq? Onları o yalana niyə inandırırdıq? Ki sonra da deyirik ki, artıq gerçəkliyi qəbul et, gerçəklik tamam başqa şeydir. O nağıl deyil. Bilirsiniz, o nağıllarda div obrazı da olurdu çox zaman. Və mənim bir araşdırmam onu göstərdi ki, uşaqların xatirində o nağıllar qalır. Və sonra bizim onlara təqdim etdiyimiz məktəb həmən o nağıllardakı div obrazını xatırladır. Qiymət, qorxu, etməlisən, məcburiyyət, məsuliyyət. Bunlar heç də pis deyil. Amma hansı şəkildə təqdim olunur? Baxın, təxəyyülü inkişaf etdirə-etdirə gəldik. Sonra birdən dedik, stop, təxəyyül dayandı. Nə inkişaf edəcək? Təfəkkür inkişaf edəcək. Əyəni əməli, əyəni obrazlı, sözlü mücərrət və s. Bən təxəyyüldən danışan varmı? Məktəbdə təxəyyülü inkişaf etdirən bir şey varmı? Bəs insanın yaradıcılığı, bütün gələcək həyatını quranda, bütün hər şey insanın əvvəlcə təxəyyülündə yaranmırmı? Bəlkə ona görə qədimdən hələ elə çox məktəblər olmayanda, insanlar elə nağılların üzərində tərbiyə olma-olma böyük-böyük şeylərə nail olurdular. Məsələ burasındadır ki, uşaqların bəzisini məktəb yaşına çatanda belə, biz onlara deyirik ki, nağıl bitdi, gerçəklik başlayır. Haradasa bir 70%-ni məcbur edirik gerçəkliyi qəbul etməyə. Amerikalı psixoloq Torrance-ın tədqiqatları göstərdi ki, uşaqların 30% bu gerçəkliyi qəbul etmir, nağıllara inanmaqda davam edir, öz həyat nağıllarını qururlar və bu nağılları yaşayırlar. Və həyatda da ən qorlu insanlar məhz olmaq olur. Bu tədqiqat göstərmişdi ki, məktəbdən yayılanların, məktəbin qəbul etmədiyin, müəllimlərin qəbul etmədiyi uşaqların 30% son dərəcə böyük dahilər olub.
Elə bu dəqiqə adlarını çəksən, Bill Gates-dən tutmuş. Bayaq ekranda gördünüz, Çin Alibaba.com-u yaradıcısı. Bütün universitetlər ona imtina edib onu. Bilirsiniz nə qədər Einstein-in özü, Newton-un özü hətta. Nə qədər uşaq yaşında pis oxuyan, məktəbin, müəllimin, olar-olmazlara uymayanlar, amma nağıllara inanırlar. Sonradan dünyada nağıllar yaradırlar. Dünyaya bir keyfiyyət dəyişikliyi gətirdilər. Baxın, düşünürəm ki, məktəbimizin bir nömrəli problemi təxəyyülə, inkişafına təxəyyüllə başlayan uşaqların sonra təxəyyülü dayandırıb təfəkkürünü, şübhəsiz ki, nitqini, hafizəsini, digər kognitiv funksiyalarını, idraki funksiyalarını inkişaf etdirir, bu gözəl. Amma təxəyyülü niyə dayandırırıq? Çünki bütün gələcək həyatında ona təxəyyülü lazım olacaq idi. Hər bir idraki funksiyanın həssas, sensitiv bir dövrü var. O dövrdə əgər o inkişafını davam etdirməzsə və ya inkişafa başlamazsa, sonra onun inkişafını davam etdirmək və yaxud yenidən başlamaq çox çətin və müşkül olur. Baxın, bir dəfə gerçəkliyi qəbul etdirdiyiniz uşağı da sonra nağıllara inandıra bilməyəcəksiniz. Hürmətli həmkarlarım, çox sadə bir sualdır. Bir üstəyə gəlir. Neçə edir? Yanında da bir tamaşa yetirində müdür işə alan qəbul edir, hamıya bu sualı verir, hərə bir cür cavab verir. Bir dənə biri deyir ki, sizə işə lazımdır, deyir, bax, mən sən işə götürmürəm. Amma mənim bu sualım, o cavabla heç bir əlaqəsi yoxdur. Biz uşaqlara çox şeyi bitmiş həqiqət kimi təqdim edirik. Əslində, bu yanlış bir fikir. Səməd Seyidovun Yaradılma Fenomenologiyası kitabında bir gözəl ifadə var. Artıq o dövrü çatmışdı ki, hər şeyi uşağa relativ, yəni nisbi həqiqət şəklində təqdim etməyi bacaraq. Ki, uşaq axtarsın, bunun davamını axtarsın, bunun olar-olmazını, bəlkə başqa cürlə ola bilərini axtarsın. Son həqiqət kimi təqdim olunan bir şey maraqdan düşür, maraq kəsb etmir. Baxın, bir üstə gəl birə, İçinizdə bir cavab var hamınızın, elə mi? Yadınızda saxlayın o cavabınızı. Bir damla su bu stolun üstündə var idi. Saat üstündə bir damla da su dökəcəm. Neçə damla su olacaq? Nə qədər köysəz, yenə bir damla. Amma içinizdə yenə kiminsə şəkki şübhə oyandı ki, bu damla, o biri damladan böyük olacaq. Onu da ardına baxalım. Riyaziyyətdə kiçik bir, böyük birə bərabərdir. Bu həyat gerçəkliyidir. Biz uşaqlara bu barədə bir şey deyirik mi? Əgər 3 atom toplananda, bəzən 3 atom, bəzən də bir molekul eləyir. Kaşki o. Bunun həsələsini uşağa deyirik mi? Məntiqini deyirik mi? Uşağı bu cür dərs keçsək, onun üçün daha maraqlı olmaz mı? Dərsimizi nağıla çevirsək, həyatını nağıla çevirsək, daha uşaq üçün maraqlı olmazmı? Məhz gələcəyin bütün problemlərini həmin uşaqlar həll edə biləcək. Bizim olar-olmazlarımıza tabi olub, iradəsi məngənlərə sıxılan, təxəyyülü məhdudlaşdırılan uşaqların sonraki inkişafı çox çətinliklə başlayır. Bu çətinliklər daha təkcə təhsildə yox, bütün həyatı boyları onları müşahidə edir. Çünki müstəqillik, sərbəstlik verilməyən dərs prosesində uşaq sonra həyatda da eyni çətinliklərlə qarşılaşır. Daş dövründə insanlar iynə kəşf etmişdilər. Baxın, həqiqətən tapılmış daş iynələrdir. Məndən solda gördükləriniz. Sonra isə insanlar polad, dəmir, polad kəşf etdilər və yenə həmin iynələrdir. Bir-birindən çox da fərqlənmir. Hər iki iynənin dəliyi, görürsünüz, onun yoğun tərəfindədir. Sap məhz ora taxılır. Amma bir gün bir insan təxəyyülündə başqa bir iynə canlandırdı və böyük bir kəşf etdi. O kəşf sizcə nədən ibarət oldu? Ayaqla tikan maşın, ayaqla tikan maşından ötürü iynə dəyişməli idi. Onun dəliyi arxadan ön hissəyə keçməli idi. Tamamilə düz deyirsiniz, tikiş maşınları kəşf oldu. Təxəyyüldə sadəcə bir şey baş verdi. Dəlik arxadan qabağa sürüşdü. Bunun özünün fəlsəfəsini açsaq ki,
bu ne demeydi, niye keçdi? Çok derin bir məna var, ama vaxtınıza qıymıram. Bu təxəyyüldə baş verən bir şeydi. Əslində biz necə bir müəllim olmalıyıq? Qısaca bir buna sərf nəzər edək. Fən müəllimi? Yox, həyat müəllimi. Tarix müəllimi? Bəlkə vətən sevgisi müəllimi. Ədəbiyyat müəllimi? Bəlkə məhəbbət müəllimi. Riyaziyyat müəllimi? Bəlkə təfəkkür müəllimi. Naxşın bir tədqiqat haqqında sizə danışacağım. Bu müəllim sənəti üçün, özünü müəllimliyə həsr edən insanlar üçün çox mühüm bir nəticə edən bir tədqiqatdır. Nədən ibarətdir? Sən demə, müəllimin gözləntisi şagird haqqında. Onun gələcək inkişafına çox böyük təsir göstərir və bu statistik baxımdan olduqca əhəmiyyətli bir fərq verir. Mən qısaca bunu sizə danışacağım, slaytları ifadə edəcəm. Müəyyən 320 şagird götürülür, onların əvvəlcədən intellekt səviyyələri ölçülür. Amma nə müəllimlərə, nə şagirdlərə bu barədə heç nə deyilmir. Harvard Universitetinin hazırladığı testlər əsasında bu aparılır. Sonra bu nəticələr gizli saxlanılır. Bir qrup uşaq, 65 nəfər bunlardan seçilir təsadüfi qaydada. Müəllimlərə deyirlər ki, test göstərdi ki, bunlar gələcəyin dahiləridir. Son bir il ərzində bunların sıçrayışı göz qamaşdıracaq. Və həmən qrup uşağı müəllimlərə təhvil verirlər və bir ildən sonra doğrudan nə görürlər? Doğrudan da həmin uşaqların nailiyyətləri göz qamaşdırır. Buna əslində Pigmalion effekti deyirlər. Bir insanın, bir insanın gözləntiləri, dünyada belə bir söz də var, Yahudi anası effekti. Yahudi anaları uşaqlarından həmişə böyük şey gözlədiklərini ifadə edirlər. Ki, bunu ancaq sən bacaracaqsan, sən belə olacaqsan, sən... Bu gözlənti uşağı inkişaf etdirir, özünə inam yaradır. Ona bir mayak kimi yol göstərən bir amilə faktora çevrilir. Öyrənən və öyrənən əgər uşaqsa, bu amil çox mühümdür. Mən demək olar ki, bu tədqiqatın sonunu sizə danışdım. Burada qrafikdə həqiqətən alınan fərq görünür. Ki, xüsusi münasibət bəslənən uşaqlar, yüksək nailiyyət gözləntisi ilə yanaşılan uşaqlar həqiqətən də yüksək nailiyyət ortaya qoyurlar. Bundan ötürü müəllimə nə lazımdır? Bayaq məndən əvvəl çıxış edən çıxışçılar öz çıxışlarında dedilər, uşaqlar xüsusi münasibət, məhəbbət, sevgi, yüksək gözlənti, onun başardığına, başarmadığına da böyük duyğu, həssaslıqla yanaşmaq. Ona görə yazmışdım oradakı məhəbbət müəllimi. Uşaqların bu dəqiqə ən çox defisit, ən çox çatışmamaz duyduqları bu indiki dövrdə. İntiharlarla bağlı, dərsdən yayınmayla, məhəbbətə olan defisit, bitkinin günəş enerjisinə olan qıtlıq, vegetasiya dövrü deyirlər, bir bitkinin böyüyüb tam hala çatması üçün ona nə qədər sabit günəş işığı düşməlidir. Uşaqlarla çatışmayan, bütün istəyir təlimləri üçün, istəyir şəxsiyyət kimi formalaşma bircə şeydir, o da məhəbbətdir. Çünki nə valideyn onu ona ayıra bilir, pul xərcləməyə, repetitor tutmağa, hamısına gedirlər. Əyin başına, marağına, əyləncəsinə pul xərcləyirlər. Amma ən çox xərclənməli olan onlara vaxtdır. Kifayət qədər vaxt xərclənərsə, uşaq özünü dərk edər, uşaq məhəbbət duyar. Məhəbbət duyarsa, qalan hər şeyi o uşaq bizim ona edə biləcəyimizi nə fikirləşirsə, ondan qat-qat yaxşı edəcək. Mən əmən o bayaq adını çəkdiyim konferansda bir ifadəm alqışa səbəb oldu. Dedim, müəllim bir üslubla öyrədir. Öyrənən hər uşağın öz üslubu var. Sinifdə 20 uşaq varsa 20 dənə öyrənmə üslubu var. Müəllim bir öyrətmə üslubunda deyəcək. Yaxşıdır ki, müəllim nümayiş elətdirsin. Yaradıcılıq. Hər kəs öz üslubunda öyrənəcək. Bax, ona görə bayaq Cəfər müəllim dedir ki, müəllim bələdçi, yol göstərən, birbaşa öyrədən və informasiya ötürən olmalı deyil. Çünki öyrətmə kanalı və öyrətmə ötürmə üslubu müəllim birini edə biləcək, bu zaman ikisini. Amma hər kəsin özünün götürmə üslubu ola bilir. Buna görə təlim strategiyalarında dəyişiklik olmalıdır. Pigmalion effekti haqqında mən artıq danışdım. Bayaq saydığım xüsusiyyətlər ki, əslində
niyə o gözlənti uşaqların təlim nəticələrində yüksək fərq edir? Həmən bu keyfiyyətlərlə biz yanaşırıq. Biz yaxşı nəticə gözlədiyimiz uşağa xüsusi həssaslıqla yanaşırıq. Onun elədiyi səhvləri çox böyük həssaslıqla düzəldirik. Fərqliliyinə imkan yaradırıq, müstəqilliyini veririk, sərbəstliyini tanıyırıq və s. və yaxın. Sən demə, təhsil mühiti əslində humanist pedagogikanın prinsipləri əsasında qurularsa, elə həmən şeylər baş verəcək. Biz daha az əziyyət çəkəcəyik, daha az əsəbi gərginliyi keçirəcəyik. Dərs prosesi bir yaradıcılıq prosesinə çevriləcək. Anlayış şimdi deyirdi ki, uşağa dərs keçməyin, uşağa dərsi hədiyə edin. Dərs həyatın bir anına çevrilsin. Və uşaqla bir yolu yaşayın. Uşağı həyata hazırlamayın. Dərs sözü həyatdır. Siz onu, o həyatı sinifdə onunla birgə yaşayın. Təlim prosesində ünsiyyət, söz, münasibət son dərəcə əhəmiyyətli bir şeydir. Müasir indiki təlim paradigması baxımından o formativ qiymətləndirmə və onun sözlü ifadəsi məhz bu mənanı kəsb edir. Uşaqlarda səhv axtarmayaq, onları başa düşməyə çalışaq. Baxın, mən bu ifadəni yazanda çox qorxurdum ki, və indi də qorxuram ki, deyəcəklər, necə yana, səhvləri qırmızı xətlə düzəltməyək, düzlərin altından yaşılla işarə çəkək, bəs səhvini necə göstərək. Amma altında da yazdım, bu konseptual yanaşmadır, sizin ürəyinizdən bu keçməlidir. Əslində, qələmlə nə edəcəksinizsə, o sizin işinizdir. Amma sizin istəyiniz, baxın, mən bir müddətdə Tələbə Qəbulu Komissiyasında ekspert qismində riyaziyyatçı kimi işləyirdim. Məsələ burasında ki, hər kəs fəxr edir ki, mənim bu dəfə testdə salınan sualıma ən az uşaq cavab verdi. Müəllimlər bununla fəxr edir ki, mənim sualım uşaqlar üçün çətin oldu. Amma dünya, mütərəqqi dünya təcrübəsində uşağın biliyini üzə çıxartmaq üçün suallar tərtib olunur. Baxın, bircə şey deyim, siz mənə 4 dənə sual verin, hansını ki mən bilmirəm. Mənim haqqımda bir təsəvvür yaranacaq sizdə. Yox, 4 sual verdiniz, 4-dən də bilmədim. Amma mənim bildiyim sualı versəz, mən onu nə dərəcə sizə açacamsa, mənim haqqımda sizdə təsəvvür olacaq. Mənə imkan versəz ki, bildiyim şeyi danışam, mən bir təsirat yarada biləcəm. Amma bilmədiyim sualları verin mənə, ya mən, ya o sıvı tulqası, heç bir fərq olmayacaq. O da susacaq, mən də susacaq. Hə, bayaq...